Ne kadar teknika inkişaf eder etsin, emosyalar, musiki değişmir dostlar. Her şeyi belki de unutarım ben. Gözlerim, gözlerim çıkmır fikrimden, gülümser gözlerim. Senin gözlerin, senin gözlerin. Bir cüt ulduz kimi o var yanardı, gözlerin gözünden ışıklanardı. Onlar başkasına bakırlar indi. O gözler, o gözler, o gözler, o gözler. O gözler, o gözler, o gözler, o gözler, indi kimin? İlgar Muradoğlu'nun Kal Gelsin repertuarına güzel bir mahnı. Bu mahnını ise yazıp bu güzel varisi Eza İbrahimova. Nasıl güzel tangolar ile seçilen bir bestekarımız idi. Ben bu niyetle bu kanalın mahnılarda mümkün edeyim biraz. Keder var biraz, hı hı. Sanki onun şahsi var. Hayatında olan o sevgi, muhabbet, uğursuzluk var. Hemen onun iskilliği onun mahnılarında. Özel, çok seviyorum onu bestekarını. Eksini tapar, öten günleri bir belki ayrılar, gelen günleri. Ve bir mahnı diğer mahnısına benzemir. Yani hissetmeye olmur ki bu hemen insanın bir tekrarlanmır. Destekat hissi olur ama tekrarlanmır. Hı. Bu da bestekarın uğuru da elbette. Dostlar, sabahınız seyir olsun. Güzel bir mahnıyla. Biz güzel bu havamızı devam etdirdik burada. Hadi neye keçirik? Keçid alacağıq indi. Qədim el sənətlərindən biri. Bəli, və deyərdim ki, əsl xanım sənətidir. Tikmə sənətindən danışacağıq. Təbii ki, çox böyük səbir tələb eləyən sənət növüdür. Və bizim də dəfələrlə bununla bağlı qonaqlarımız da olub. Yadında da xırıncı dəfə təkəlduzla bağlı. Bəli, elə tikmə sənətinin bir qoludur, belə deyək, təkəlduzda. Yəni, ümumiyyətlə, tikmə sənətinin bir çox qolları var, növləri var. Elə süjetimiz də baxdaq. Baxaq mənim. Qədim ənənələri olan yaradıcılıq sahələrindən biri də tikmə sənətidir. Bu sənət əsrlər boyu müxtəlif mərhələlərdən keçərək təkmilləşib. Güləbətin, təkəlduz, saya, xanduz, sanama kimi tikmə növləri bugün də yaşadılır. Dünyanın ayrı-ayrı mədəniyyətlərində tikmə ilə tək qadınlar yox, kişilər də məşğul olublar. Onun elə ən gözəl nümunəsi Azərbaycanda çox qədim tikmə növlərindən biri təkəlduzdur. Bilavasitə güləbətin tikməsini, yəni ki, tam örtülü tikməni biz görəndə bilirik ki, bu artıq şərq xalqlarına məxsus bir şeydir. Şərq tikmələri adətən daha inci olurlar, şərq tikməsinə daha çox fəlsəfi məna biz verə bilirik. Tikmələr əsasən kətan parçalar üzərində işlənir. İlk növbədə eskiz çəkilir. Daha sonra isə ipək saplar seçilir. Tikmə sənətinin təsvir vasitələri olduqca zəngin və rəngarəngdir. Rəsimdən də gördüyünüz kimi, burada təkcə parçalardan və ipək saplardan deyil, eləcə də muncuqlardan, müxtəlif növ qaşlardan və digər bəzək elementlərindən istifadə olunur. Tablolar, portret, miniatür, grafika, mənzərə, siluet, hüsnxətt, həndəsi və nəbati tikmə janrları ilə hazırlanır. Hal-hazırda mən deyim ki, saya bir tikmə üzərində işləyirəm, miniatür tikmədir. Bu bizim xalq tətbiqi sənət növlərində ən qədiminin, ən tanınmış bir sahədir. Deməli, burada nələr istifadə olunur bizdə? Çərçivə, vilur parçamız və yaxud məxmər parçamız və ipək saplarımız. Yaradıcılıq nümunələrinin hazırlanması müəyyən vaxt aparır. Bəzən 3 saat, bəzən 3 gün, bəzən isə 3 ay müddət tələb edir. Günel İlqar, Fərid Ələkbərli, Gönçə Ülkəmalqızı, Tele Səhər.